əziz xalqımdan, qardaşlarımdan, bacılarımdan, xanımlarımızdan köməkliyi istəyirəm. İmkanlı qardaşlarımızdan köməkliyi istəyirəm. Kanalımıza müraciət edən Rəmziyə Cəbbarova deyir ki, onun 4 övladı var. Onlardan ikisi ürək qüsurlu, qızı isə skalyoz xəstəliyindən əziyyət çəkir. Həkimlər onun 2 övladının müalicəsi üçün 35 min dollar pul lazım olduğunu deyiblər. Lakin bu pulu düzəldib övladını müalicə etdirə bilmədiyini bildirir. Bundan öncə isə övladının müalicəsi üçün kredit götürüb, müalicə etdirib və hərbiçi yoldaşının maaşının isə o kredit borcuna getdiyini, özlərinin isə 4 aydır ki yaşadıkları evin kirayəsini verə bilmədiyini bildirir. Rəmziyə xanım üzünü Azərbaycanın xeyrxalq şəxslərinə tutaraq onun övladının müalicəsinə köməklik edilməsini xahiş edir. Ailəliyəm, 4 övladım var. Hərbiçi ailəsiyəm. Bu 2 əkiz balalarım ürək qüsurludurlar. Həsən və Hüseyin balam. Həkimlər onların əməliyyatını 35 min dollar pul istəyiblər. Bu balaca kızım da skalyoz xəstəsidir. Biri ayaqları tutulur namaz qılanda, qalxa bilmir, ayaqları tutulur. Uşaq eləyə bilmir, pilləkən qalxa bilmir, bilmirəm nədir. Nə müalicə edeyim ona ki, o yaxşı olsun. Özüm də kirayada qalıram. 4 aydır artıq kiraya pulunu da verə bilmirəm. Əkiz balalarıma görə bankda kredit götürmüşəm. O kreditə də gecikmə düşür, yoldaşımın maaşı da o kreditə gedir. Sizlərdən bir hərbiçi ailəsi kimi kömək istəyirəm. Bütün qardaşlarımdan, bacılarımdan kömək istəyirəm ki, bizə köməkliyə eləsinlər, bizə dəstək olsunlar. Bu Həsən Hüseyin balamızı kömək edin, kimin nəyə imkanı yetirsə, sizdən xahiş edirəm. Mənə köməkliyə eləyin, mənə dəstək olun. O da o qurum da qalmıyor ki, müraciət edin. Hamısı yerə müraciət eləmişəm, deyirlər, bizdə belə bir vəsait yoxdur, biz sizə köməkliyə eləyək. Mən də indi sizlərdən kömək istəyirəm. Mənim əziz xalqımdan, qardaşlarımdan, bacılarımdan, xanımlarımızdan köməkliyi istəyirəm. İmkanlı qardaşlarımızdan köməkliyi istəyirəm. Mənə kömək olsunlar, mənə dəstək olsunlar. Xahiş edirəm, əlinizdən gələn köməkliyi mənə edin. İnanın Allah'a o qədər yoxdur ki, yəni balalarımı yedizdirim. Kömək edin bizə, xahiş edirəm sizdən.